Her şey olar hayat duda neyniyek. Her şey olar hayat duda neyniyek. Her şey olar hayat duda neyniyek. Kalbimiz narahat duda neyniyek. Kalbimiz narahat duda neyniyek. Dəyməmişik müsafirin xətrinə, hamı qonaqdır şairin xətrinə. Dəymərəm əslə Samirin xətrinə, o əl köyüm bırak duda neyniyək. O əl köyüm bırak duda neyniyək. Hər şey olar həyat duda neyniyək. Gözlədün Ramilin adına toy gələ, şairlərdə yığılıb imin o gələ. Əvvəl Vaqif əmni çağır qoy gələ. Sən ki 5-10 manat duda neyniyək. Sən ki 5-10 manat duda neyniyək. Hər şey olar həyat duda neyniyək. Hər şey olar həyat duda neyniyək. Hər bir işi salmalıyıq səhmana, alqışsız alınmıyır meyxana. Bu işə səbəb fanat duda neyniyə, bu işə səbəb fanat duda neyniyə. Hər şey olar həyat duda neyniyə. Bu varihin dərin dur baxışları, sənətcün var xeyli xoş naxışları. Gəlib burada görmüşəm talışları, nastrenni babat duda neyniyə. Babak duda neyniyek. Her şey olar hayat duda neyniyek. Biz bu konaklar şad eyliziyi, damaklarda lezzet tad eyliziyi. Bağı femini tez tez yad eyliziyi. Cibleri bankamat duda neyniyek. Cibleri bankamat duda neyniyek. Her şey olar hayat duda neyniyek. Ayfer bize büyük bir əbəs deyirsən. Sən Vaqif əmidən nə istəyirsən? Gəldi əllili qatdı da neyniyək? Gəldi əllili qatdı da neyniyək? Hər şey olar həyat duda. Bu yaxşı deməyə çox istəyəcəklər. Vaqif əmin bu gecə tez istəyəcəklər. Əllilikdən sonra yüz istəyəcəklər. Şairlər həşəratdı da neyniyək? Şairlər həşəratdı da neyniyək? Bu tərvizin sizə atılan zəngidir. Söhbətdə meyxananın zəngidir. Qırmızı rəng yetişmişin rəngidir. Sarı bir damcı bayatdı da neyniyə. Sarı bir damcı bayatdı da neyniyə. Aydın bu işə göz olmasın nə olsun. Sənin söz və söz olmasın nə olsun. Yaxşı 50-100 olmasın nə olsun. Ruzudur toy büs attı da neyniyə. Ruzudur toy büs attı da neyniyə. Bu barihin görən görüb savadını, bilir talışları qolu qanad. Aydın bizə verdi həşərat adı. Bu yaxşı təqdimat duda neyniyə. Bu yaxşı təqdimat duda neyniyə. Qoy sözünü bu peşəkarlar desin. Sənəti anlayan canavarlar desin. Mələ söz deyim xiridarlar desin. Talışlar avtomatdı da neyniyə. Talışlar avtomatdı da neyniyə. Hər şey olar həyatdı da neyniyə. Hər şey olar həyatdı da neyniyə. Sən çalış öldürməyəsən bu latvi. Üst üstə qoyduğu cəqəfi manatvi. Onda ayrıfə çıxar da avtomatvi. Elə bil hərbi paraddı da neyniyə. Elə bil hərbi paraddı da neyniyə. Ayşı rüfətdi də vəziyyətə baxmır. Hərdən eylədiyi söhbətə baxmır. Təb bir istedatdı millətə baxmır. Bu da təzə məlumatdı da neyniyə. Bu da təzə məlumatdı da neyniyə. Şey olar dost istəyən deyil, düşmən istəyən. Dost istəyən deyil, düşmən istəyən. Mənə yaxını vardı ki, sən istəyən. Mən dedim ki, toyda var mən istəyən. Allahdır hissiyatdır, ha neyliyə. Allahdır hissiyatdır. Şah ağzına gəlməmişəm yatmağa. Gəlib sənətkar sözə söz qatmağa. Gəlib sənətkar sözə söz qatmağa.
yollar başladı avtomat akmağa. Texota kəşfiyyatdır da neyniyə? Texota kəşfiyyatdır da. Pərviz mənə cavab verdi qəflətən. Paradda səndən olmuşam təmbətən. Burada avtomatımı çıxatmaram mən. Hamı bizim cəmahatdır da neyniyə? Hamı bizim cəmahatdır da neyniyə? Mən qulaq as, gəlmişik neçə meyxana sənətlə. Bakinən bir-bir hamının sifətlə. Qurban ol, şükür qurban olduq mən məsləhətlə. Bizi də səni də yaratdı day neyniyək? Bizi də səni də yaratdı day neyniyək? Hər şey olar həyatdı day neyniyək? Hər şey olar həyatdı da. Gid gərəkdi saxlıya ehtiyat. Bu barədə mən verirəm məlumat. Biri hərbi parat, o birisi avtomat. Sən öl bayınqamatdı da neyniyək? Elə bir bayınqamatdı da neyniyək? Başdan ayağa yaptı da neyniyək? Sənətkar alqış xiridardan alsın. Bunlar gərək ağlı bazardan alsın. Yetim rüfət avtomat hardan alsın? Qələt edib zarafatdı da neyniyək? Qələt edib zarafatdı da neyniyək? Həyat, adi həyatdı da neyniyək? Hər şey olar həyatdı da neyniyək? Hər şey olar həyatdı da neyniyək? Hər şey olar həyatdı da neyniyək? Rəşahdır, ay neyniyək? Qardaşımız Rəşahdır, ay neyniyək? Hər şey olar həyatdır, ay neyniyək? Hər şey olar həyatdır, ay Siz bir-birini izləyək, maraqlı olsun ki növbə gözləyək. Elə deyirsiz Ələkbərlə söz deyək. Ələkbər indi çatdı da neyniyək? Ələkbər indi çatdı da neyniyək? Hər şey olar həyatdı da neyniyək? Xoş gəlmişsən Ələkbər, sən də qardaş. Xoş gəlmişsən.